Baş sponsor Hell Energy. Sponsorlar İrşad Electronics, Cintumlara, Spark İnşaat, Metak, Real Taksi Ulduz 3111. Partnör Kasap Döner. Həkim sən verilişinə baxırsınız. Efirimiz hal-hazırda canlı yayımlanır və studiya məxsus nömrəni xatırladım. 012-497-46-25 əlaqə saxlamaq istəyənlər varsa buyurun. Nəzərinizə çatdırın, bugünkü həkim sən verilişinin qonağı Iğdır Tibb Kollecinin məzunu Qılman Uzman Hoca Topbaşıdır. Bəli. Xoş gördük sizi Qılman doktor, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun Nanə xanım, sizi salamlayıram. Və məndə bir xasiyyət var ki, mən heç bir yerə əli boş getmirəm. Bugün sizin də yanınıza əli dolu gəlmişəm. Təşəkkür edirəm, minnətdarım, çox sağ olun. Mən sizə çoxlu salam getmişəm. Bir də ki, Iğdırdan sizə muşmula getmişəm. Muşmula, meyvə. Təşəkkür edirəm, payınız artıq olsun. Çox sağ olun. Amma mənim adım İlhamədir, Nanə deyil. İlhamədir? Bəli. Bu İlhamə bu Nanəlini aparan qızdır? Yox, onun adı Nanədir, ona görə verilişin adı Nanəlidir. Mən İlhaməyəm, həkimsən verilişinin aparıcısıyam. Bu, burada deyibləri, deyir, qulaq gündə bir dəyə söz eşitməsə kar olar, gör. İlhamə deməkdir. Buyurun, Qılman doktor, biraz özünüz haqqında tamaşaçılara məlumat verin, zəhmət olmasa. İlhamə xanım, qəriblikdə yaşayan qardaşımın canına and olsun ki, mən bu dəqiqə reklama ehtiyacım yoxdur. Mənim xəstələrim itə tök deyib bir dəqiqə. Doktor, canlı efirdə itinə tök nədir? Loru dildə elə demirlər. Həkim adamsınız, siz tibbi terminlərlə danışırsınız. Deyin ki, çoxlu sayda xəstələrim var. Bəli. Yəni sözümün zannədir, mən heç kimə dərman yazmıram ki, birdən pul olmaz da almağa. Məsələn, birin baş ağrıyanda deyirəm, get şalla möhkəm sıx, keçdi götür. Birin nəyədəki yoga verəndə deyirəm, get tum altında. Gündüz nətər, birin boğazı şişəndə deyirəm ki, soğuq su içmə. Amma mən belə adamam. Bu nə həkimdir tapmışsınız, efirə çağırmışsınız, başqa həkim yox idi. Buyurun, davam edin. Efir vaxtı bitmədən yekunlaşdıraq söhbət. Sözümün canı var. Bu müğənni var, faytonçu. Elə mən də o söhbəti oraya gətirmək istəyirdim, Qılman doktor. Müasir protokollara uyğun olaraq eşitdiyimizə görə çox gözəl laparoskopik cərrah əməliyyatlar icra edirsiniz və çox uğurla da nəticələnir. Və son zamanlarda xolisistektomiya əməliyyatı icra etmişsiniz. Bilmək olarmı necə yekunlaşdı, necə nəticələndi əməliyyat? Aycan? Xolisistektomiya əməliyyatı icra etdi. Xolisistektomiya. Xolisistektomiya. Nə bilim, bilirək, yaxşı deyək. İstəyir, böyüyürlər yavaşca. Yardım bıqılmanı, çox həyasız, siyafır, çox pis adamdır. Çıxıb orada efirdə özün tərifləyir. Pırım sən sifət və ayqırman. Səni əməliyyat eləyib, xəstə ceyran kimi uzadıb burada stalın üstünə kramata... Ceyran nədir, yabaşa düşmə. Çox üzr istəyirəm, Nazım, mən ceyran 10 min yufkalı ceyranlardan demirəm diskotekada. Buynuzlu, buynuzlu ceyran. Başa düşdüm, başa düşdüm. Bax, tamır, eləmir, yerə gir, boyu yerə saxın, qılman, pırt sənə. Necə məni yandırıb sökür, ay Nazım, sənə görə çox yanıb sökülürəm. Günah onda da öyrə. Getdin bu yaxınlarda, semiş qaldın. Çıtlamaq üçün da. Semiş qaldın, sizinlə uduş çıxdı. Pulsuz əməliyyat.
Getdim mən də o pulsuz əməliyyata. Ona görə gedirmişsən qılmağın yanına. Başıma da bax. Sən getmirsən, bəs onun insafına nə gəlib? Hə, belə eləmək var. Olmaz. Bunun bir dənə yolu var, aynancım. Ondan ancaq təzminat alaq. 100.000, 200.000 nədir pulumuzu alaq. Bilək nədir, nədir öyrə. Ancaq elə bağışlamaq olar onu. Başqa cür heç nəyə razılaşma. Pulu mən ondan alaram, Mən onun nömrəsini tapa bilmirəm ki, mən ona zəng vuram. Problem yoxdur. Elə şeyləri mənə etibar elə. Onun nömrəsini Şirin bilir. Şirin gül mağazinində işləyir. Qılman da hər gün gəlir ondan. O, ölən xəstələri üçün qəbir üstünə gül alır. Aparır, qoyur qəbirlərə. Başa düşdün? Mən zəng eləyərəm, Şirindən öyrənərəm. Gəl, çayımı iç, dur gedək. Mən nə idi onun nömrəsi? Narahat olma. Üzr istəyirəm. Telefon xəttində bir tamaşaçı var. İcazənizlə qəbul edin. Danışın. Alo. Alo. Bəli, salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Həkiminizi salamlayıram. Mənim sualım Uzman Qılman hocadır. Deməli, mən səhər yuxudan duranda məndə baş ağrılar olur. Bunu nə etmək olar? Nə? Olar, mən cavablandırım. Əlbəttə, sizə gəlmişim. Siz, müəllim, çalışın səhərlər durmayın. Elə günortadan sonra durun ki, o baş ağrıları hiss eləməyəsiniz. Çox sağ olun. Bəli. Buna müalicə olur, hə, doktor? Bəli, səhər duranda ağrı işləm, günorta dursun da. Aydındır. Biraz öncəki söhbətə qayıtmaq istəyərdim. Öd əməliyyatı icra etmişsiniz. Nazim faytonçu pişiyarı müəllimin öd kisəsində daşla dolu idi. Mən metsestrama dedim ki, apar onu daşın boşal öd kisəsindən. Apardı, boşaltdı, gətdim, tikdim təzdən yerinə. Öd kisəsində, torbası. Elə baxırsınız ki, İlhamə xanım, bu toz soranın bu meşoku dolanda nə qayırırlar? Apar boşaldırlar, gətdim, qoyurlar da yerinə. Bu da o kimi şeydir. O necə olur, Qılman doktor? Belə də çövürdüm, boşaltdım, qoydum yerinə. Müasir protokollarda onu deyir. Bəli. Daşı tozu çırpırsan gətirib yenidən yerinə. Bəli. Vəziyyəti yaxşıdırmı? Belə çoxdandır xəbərim yoxdur, amma dəf kimi idi məncə. Nə ilə gəlir? Yəni elə əməliyyat olar mı, olmaz mı bilmirəm, amma siz icra etmisinizsə demək ki olur. Aldığınız təhsilə uyğun olaraq bəli. Çox gözəl yüksək. Bəli. Uzmansınız hər halda. Bəli, uzman, birinci uzman mənəm Bakıda. Məndən sonra çoxaldı. Sizə müraciət eləyəndə Nazim müəllimin şikayətləri nədən ibarət idi? Yəni orada patologiya nədən ibarət idi? Canlı orqanizmdir, bioloji faktordur. Bilirik ki, orada müxtəlif dəyişikliklər ola bilər. Yəni mexanizm nədən ibarət idi? Yəni öd kisəsində problem niyə yarandı? O daş niyə toplandı? Çöküntü mü var idi? Daş sonradan əmələ gəldi? Yoxsa əvvəldən elə nəsə polipləri var idi? Yəni nə idi səbəb? O çırpanda oradan nə çıxdı? Polip çıxdı, daş çıxdı, nə çıxdı? Polip deyəndə ki, bu Mən səhv gəlmişəm deyəsən. Mən elə suala verir. Həkim səhv verir. Həkim səhv verir. Həkim səhv verir. O uzunluq suallar. Mən onun əvvəli yadımdan çıxdı sualın. Mən dedim yavaş yavaş. Yəni hansı patologiya ilə sizə? Patologiya mən bilmirəm. Valla patologiya o patolog ustaları nazar. Mən patologiya mən darıxdım. Sağ olun. Mən dedim patologiya. Onun ki buket belə getdi. Bilən bu, bunu vururam ona. Qızıl güllər. Ağ rozalar. Burada buradan getdi. Şirin. Oradan şəftənin maşını bəzədim yüksək səviyyədə narahat olma. Hamısı yüksək səviyyə. Arxanam sənə ya mənə bax. Bu səhər iki zəxazlar var idi ya. Bunların yüksək səviyyədə olmalı. Ağlan hər bir bilmirsən də kiminə gedirdi. Başa düşdüm. Getdim. Özdə az yeyinlə sifətdən qarın buraxmısan. Bütün günü yüksək yeyir burada. Ana diri bir yerdə harda qalmışdım. Buradan çıxdım bura. İmkan vermirlər. Alo. Eşidirəm. Axtisəyim gül salonu. Eşidirik. Kim? Nazim? Ala zürüsən sən məzələnmə. Ya da talih edin. Ala məzələnməyin mənə. Nazim faytonçu pişəvari. Ala yox, belə ad ola faytonçu pişəvari. Müğənni? Qardaş, bilmirəm, ey kimsən. Bir dənə mahından zatdan oxu, öz mahlandan. Bəlkə onu da tanıdım. Qoyuram, qurum ki oxuy. Əlimdə işim var. Şirin dil, şirin dil, ana dilim şirin dil. Ala Nazim! Ala sənsən! Dinən saçını dala darayan Nazim də. Tanımadım, valla bağışla. Nə olub, nə problemin var? Hə, bizim Qılman da qardaşdır, hə, nə olub? Yo, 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 Nazim, nə sözün var, nə problemin var, onun özü ilə danış, özü ilə həll elə. Məni qatma bu işlərə, mənim qardaşım. Verirəm nömrəsini özün zəng elə. Hə, özün danış, məni qatma. Deyəm, bunun nömrəsi. Ara, yıx ağzıma gələn nömrəni çüzəysən. Bütün rəqəmlərə zəng elə çüzəysən ona. Şirin, ha, nə sən ağzıma gələn nömrəni yığam? Ağabilər, ağabilər, nizdəyim. Ha, yox, bu, ha, ha. Aqsaqqal bilir. Hə, yaradınma. Şirin, sağal, çox sağal, ay Şirin. Sağal, sağal. Deyir, ağzıma gələni yıx, qılmadan çıxacaqsan. Düz deyir, elə şey olur. Yıx, mən yıxlamışam. Bax, məsəl üçün, mənim neçə dənə arvadım alıb indiyə kimi. Yaz, iki. Yəni, mən 41-45 dənə çədən medal almışam. Sıfır, sıfır, ya sıfır. İndiyə kimi neçə dənə evə aliment verirəm? 9. Sonra neçə dənə adamı polisə vermişəm? 42.
Vay. Bir de əməliyyat. Kaç tane adam? Səbir gəldi, yaxşı olacaq. Əməliyyat, əməliyyat 12 dənə. 12-ni də yığ. 12. Yox, yesi bas, qılman olmalıdır, qılman. Alo, qılman? Hə, Nazım da danışar. Nəsə Nazım Nazım, faytonçu Nazım. Ay, sağ ol. İki adamsan sənə, ayıb görsən üçün. Dələn, tanımadın məni, məni əməliyyat eləmişsən. Məni uğursuz əməliyyat elədin, nəyi? Tanımadın məni. Salmısan küçələrə məni. Salmısan küçələrə məni, kapılara. Mən səni, əl meymunu adam, əl meymunu. O mənada yox da, bana verilib oynadığından meymunlar. Mən sənin üçün nəyəm, bəyəm? Məcazi mənada, məcazi. Heç mənimlə maraqlanmırsan. Ay, sağ ol. Bir soruşmursan, nə var, nə yox? Bəli. Nə? Taksi şoförü. O kimdir? O kimdir? O kimdir? O beni bir defa aparıp klinikaya, bir defa da getireyim. Ay sağ ol. Yine seni mehkemeye vereceğim. Seni mehkemeye vereceğim. Pul alacağım senden. Tezminat alacağım senden. Ay sağ ol. Yine ben senden pul almasam adımı Nazım değişip Nazenin koyacağım. Nazenin. Bak görersen şimdi ben mehkemeni uydum. Senden pul almasam adımı değişip adımı ne? Yaktım, Nazım. Nazım. Sen de sıranın her şeyi diyeceğim. Adımı değiştireceğim. Ay sağ ol. Pul gelin. Yine polise vereceğim seni. Aksakalımla gelirim. Aksakalımla gelirim. Polis, polis. Yaxşı. Davay, getdi, gəlin, mən qılmam, tamacam, gəl. Ana çiçək, çiçək, ah çiçəyim. Şəftə, təşə həllədim, şükürəm, güllərə qarayalım. Mənə bir abur edəmə ya. Ah çiçəyim, çiçəyim, yaxşı kəsələri. Ay Şirin, ay Şirin, nə təhərliyik. Ana qırıq, ana özürəmə, özürəmə. Ana bu öpüşmək tərqiz də. Nədir o? Özə başını soğurub tıpramı mədənin öpür. Eləmədə belə şeylər də. Nə olur, bana çoxdan sən görmürəm. Dostum sandı, ürəyim yanır da. Dünən görmədin məni? Çoxdan görmürəm. Bəs də day. Şirin. Mənə bax hala. Nədir o? Qoy, mən sənə bir söz deməyə xəbərin yoxdur, mənə Nazım yığır. Nə deyir? Faytonçu Nazım yoxdur, səsin dala darayan. Aləm deyib bir-birinə, deyir qılman mənə əməliyyat edib, qaçıb çıxıb gedib. Deyir mən onu qardaş, harada tutsam, məhkəməyə verəcəm, belə eləyəcəm, elə eləyəcəm. Deyir mənə Nazım saxla, bu fantaziyalarını gedib ona deyərsən. Dedim, gedin özünüz görüşün, həll edin, mən nə edin? Görsən, Şirin, bilmirəm, Şirin, olur. Özümü belaya salmışam Məməca. Ala bu Instagram çıxadanın Allah öyün yıxsın. Yıxsın, yıxsın. Gidim özümü reklam edeyim, çəkim qoyum Instagrama. Həkim kimi mənə tanısınlar. Mənim də bu iPhone X-im yoxdur, deyən hara bütünkən bu. Bu, gələ bu. Çəkəndə bulanıq çəkir, bilmək olmur sifətdən kimdir o. Bu nədir, bu iPhone X-dir. Nədir bu? Ala xaçandaz oxşuyur, ala bu, bu nədir la? Nə oxşuyur? Xaçandaza. O bir telefon ola. Ala, ay yetimçə. Ay yetimçə, sırazı bilmir ki, sən iPhone işli olan adam dövsən. Ala bunun var 69-u bu boyda, bir dənə var 126-sı bu boyda, bu 256-dır, böylərindəndir. Mənim telefonum zadım yoxdur qardaş, bilmirəm, mənə bax, nədir o? Deyir, görüm, sonra nə oldu? Ala heç nə dedim, özümü reklam edeyim. Bu tumlar yoxdur, içindən uduş çıxır, veraspet çıxır, köynək çıxır, mayka çıxır, istəkən çıxır. Götdüm onun içinə, yazdım, attım ki, pulsuz əməliyyat. Ala Nazım da toydan çıxardı, görüm, nədəsə joga verib. Gedib tum alıb, tumun içindən həmən əməliyyatı vurdu. Rəyəxsiz olan əməliyyat nə olmalıdır? Elədim, indi nə məhkəməyə verir? Yox da, bu indi insandır da. Sən bunu əməliyyat eləmişsən, qoymuşsan bunu pis günə. İndi özün gəlib cavab verərsən də qardaş. Yox, qurbam, sən onunla danış deyəm, mən danışıram əməliyyat eləmirəm. Məni qatmayın da, qardaş, mən day söhbətə gedmirəm. İşim gücüm gül kimi gəlmişəm, güllərin içindəyəm, gül kimi də işim var. Bildim də, gör nə qarsan, bir də özümüz, o onunla o həlləri yaxşı arxa ilə dedim mən. Öpürəm Şirin, öpürəm. Get özün həll elə. Sağ ol. Davay, buy. Mənə baş öpdən. Azərbaycanım. O sənə əl verib görüşmək istəyəcək, qətiyyən görüşmə oyla, yaxşı? Əl zad vermə, əl versən yumşalacaqsan. Yumşalma, pul al, pul, pul. Qılman, qılman, gəldi. Qılman, bura Nazım. Ay, salam verəkim, Nazım müəllim, nətərdin? Gördün, gördün, gördün neyləmsən. Gör, necə kinlidir, gör, necə səndən düşüb ki, bayaqdan yalvarıram, görüşərsən qılmanla heç indi görüşmədi. Gör, bunun bir dənə yolu var, ay qılman, o da puldur, pul. Çıxat pulumuzu verib, çıxaq gedən, çıxat. Bir dəqiqə deyən, sizə qurban olum, ay faytonçu müəllim. Mən özüm gör neçə illərin uzmanıyam, neçə illərin doktoruyam mən. Buy, mən istəyərdim ki, sən mənim əlimin altından çıxıb bu günə düşəsən. Yox, istəməzdim. Mənim yanıma keçində bir müğənni gəlib, Bağır İzzətov. Deyir ki, barmağımda bu şey, dırnağım ətə batır. Əməliyyat elədim, 18 gün mənim yanımda qaldı, tutdu getdi, gül kimi. Buy, indi səndə biraz uğursuzluq olub, indi həyatdır da, olur da. Elə uğursuzluq olur, cəmatı süründürmüşsən, sənsin əl meymunu zadıdır. Yox, qulaq az, sənin xətrin mənə o qədər əzizdir, gör sənsin nə düzəltdirmişəm. Maba bir deyəm, bir deyəm maba. Diriririn, diriririn, bax, bir deyəm maba. Gör, qılmandan, bəli. Qılmandan? Gör, gör, bax. Hə, ay qılman. Gəl. Sən ki bax belə bir gül dəstəsi bağlatdırmısan mənim üçün. Mən sənə gələk bağışlayayım. Nə, nə, bağışlayayım, yox, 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 o nə deməkdir? Hara bağışlayırsan, görmürsən bu səninlə məzələnir, sən bəyəm ölüb eləmişsən, sənsin əkilini gətirir, qılmandan Nazımə. Doğrudan, ya.
Məzələnsin. Mən sən üçün ölmüşəm be. Utanmırsan? Utanmırsan? Mən sən süründürəcəm, özü pullarımı da alacağam. Pullarımı da alacaqsan. Ayıb olsun sənə. Ayıb olsun. Yox, mən mənə nə qədər pul vermişəm. Ay nə. Pullar hamısı süründürəcək səni. Yaxşı oldu sənə. Səni süründürəcək pulun alacaq. Amma rahat olma. Mən onu çox yaxşı tanıyıram. Sən dizqaş 100 mindən zətdən dizqaş. Mən gedim söhbətim pulun bağlayım da. Başa düşdün? Pul verim söhbəti bağlayım. Qulaq as, qulaq as. Mən indi Nazimə 100 min verməsəm polislər məni yaxalayacaq. Əlbəttə yaxalayacaq. Polislər səni yaxalayacaq. Prosta yaxalanandan sonra sənə çıxma soyuq dəyər. Yəni burada gülməli nə var ki? Niyə gülməli ki? Başa düşmədin? Sən deyirsən ki, polislər məni yaxalayacaq. Başa düşdün? Yaxalanandan deyəlim çiməcəm də. Çiməndən sonra havaya çıxırsan soyuq dəyər. Bir dəqiqə, hərdən bir dəqiqə vaxt elə, bu cibindən şəxsiyyət vərəqi çıxar, bir dəqiqə təvəllüdə bax, hə? Bu nə zarafatdır, şit. Çox yaxşı zarafatdır. Nəyi pisdir, sən kinliliyindən gülmürsən, elə Nazim yaxşı eləyirsən, sürümdürür. Hələ, gel qarnını qaşı. O nə demək, gel qarnını qaşı. Qaşıyım elə, çox gülməlidir, gül, gül. Gülməlidir, gülməlidir. O nə demək, gülməlidir. Gülməlidir. Şoşi, şoşi. Yeterdi. Ay demişəm öpkədən məni. Ay istədiyim qız var. Buyur. Ay qılma, yaxşı yazma düşdü. Nədir o? Ay bu Nazim Pişyariyə sən nə eləmisən ki, gəlmişdi bura sən axtarırdı. Gəl də məni axtarır. Ay şoşi. Mən başıma daş düşəydi Nazim Pişyarini əməliyyat elədiyim yerdə. Mən həkim dostlarımla mərz elədim ki, 6 dəqiqəyə mı əməliyyat eləyirəm. Başladım operasiyaya şoşi. Qəşəng bu öt küsəsini çıxartdım, yudum, sildim, təmizlədim. Bir dənə sağda baxdım ki, bu çatdıra bilmirəm. Elə atdım böyrəyin yanına, tikdim. Hə. O axırda beləncik oldu. Bu 6 dəqiqəyə, 5 dəqiqəyə olan əməliyyat nə olmalı ki? Nə qarmalı? Sənin bu həkimliyin cəmaəti qırıb axırına çıxacağa kişi. O yanda bir arvad gəlib mədəsini kisitməyə, hə, götürüb mədəsini kəsib yerinə töyx mədəsi qoymuşam. Vah. Bə nə qarmalıyam, nə qarmalıyam. Yo, bilməmişdim, onun kəsib mədəsini balacalaşdırmalı idim ki. Sənin başın xarabdır, onun əri sən axtarır kişi. Deyir ki, arvadım gündə bir ovuc buğda yiyir, bütün gündə qaqqıldıya otaqlarda gəzir. Buyur, qaqqıldıyır, yo, hə. Şoşo, belə geçsə yumurtayacaq o bir hikayə. Nə gizliyirsən sən? Gör nə deyirəm, ha, vaxtında oxumamaq. Babıdır ya. Mən o vaxtı ıqdırda oxuyanda, ıqdırda, tip texnikumunda. Tün günü mənim günüm PlayStation-larda keçirdi. Dərsə girmirdim axı. Ona görə. Gör nə deyirəm. Şoşi, sənin Nazimlə münasibətin vardı, düzdür? Biraz var. Özü də maşın xəstəsidir. Getdin, danış ona, bəlkə maşını satdın ona, nə ilə də münasibəti düzəltdi, nə olar ki? Nazım maşın xəstəsidir? Bilirəm, mənim dostumdur. Deməcəm. Onda Qılman, sən narahat olma. Qaqan gedib onunla danışacaq. Gəl. Deyəcəm ki, Nazim Pişyari. Dünyada hər bir insanın həyatda şifqası ola bilər. Bəli. Şifqanı buraxan insanı gərək bağışlayasan. Bəli. Sən narahat olma, Qılman. Sən get, rahat kəlləngi turla yat. Yat. Kefdən danışsan, ay şoşi. Yata bilirəm, mən yetimçə dinən dincələ bilirəm. Öydəkilər bir dənə ucuz asfizitəl alıb fıs-fıs eləyəm. Şoşi, 15 dəqiqədən bir də fıs elə bilirəm, öydə ilan var. Tiksindəm, otururam yerimin ortasında. Yatan bilirəm axı. Buyur. Sənin bəxtin anadan olandan qara gəlib, Qılman. Gəl, yetimciyəm də, bir yanlardayam. Qurban olum, danış mənə xəbər elə. Narahat olma, danışacağım. Problem yoxdur, tamam. Bax, bax, sağ ol. Dədə baba başım, deyək dədə baba. Bax. Xəstələr tökülüb qalıb orada, bu nədər kaçəlidən gelirsən, uşaq zatsan? Şoşi, bir yağları mən hel içmişəm, onun da enerjisi vurub kəllə çarxa. Mən də bir həkim kimi bilirəm ki, bu enerjini çıxartmağa yolanca budur. Qoşur üçün. Sənin başın xarabdır, Gülman, elə şey olur bəyən. Bir dənə bundan iç, bir dənə bu heldən iç, görəsən. Bu nə enerji verir adama? Yağdan hərəkət edirəm, çıxmır enerji. Ay,
Vay Kılman. Ne de o? Ay bu ne yakışı şeydi. Gördün. Ay şimdi bana da enerji geldi. Gel min kat eliye. Bu ne yakışı? Gel buraya. Gittin. Ay min çıkardık bu enerjiyi. Allah hey. Çıkar şu şeyi. Lezzet eliyle uşaklığım çıktı yanıma. Baş sponsor Hell Energy. Salam xanım, nətərs, nə qarşı? 31-11 buradır. Bəli, bura onun ofisidir. Hə, sənə qurban olaram, eşidirsən. Mənə bir dənə gəncliyə reski taksi göndər. Oradan elə bir gedəcəm Nəriman ova da, başa düşdün? Baş üstə göndərərik. Amma nə üzə çəkib bura kim gəlmisiniz? Zəng vurardınız, göndərərik. Eşidirsən xanım, mən bu başım səs götürmür də, başa düşdün? Ona görə telefon işlətmirəm də. Yaxşı, indi sifarişinizi qəbul edərəm onda. Ay yox, ey yox, indi qəbul eləmə, indi qəbul eləmə. Sizə qəbul eləyən kimi o saat taksini göndərsiz, beynim xarab olur. Eşidirsən? Mən gedirəm gəlsiyə, indi gəzə gəzələ. Sağa bax, sağa bax. Ora çatanda bir dənə göndərərsiz, oradan gedərəm şeyə, Nərmanı bax, yaxşı? Yaxşı, taksinin qiyməti 2 manat. 2 manat eləyin, hərfi gələrəm, gəl. Sponsor Real Taksi Ulduz 3111. Qafiyə niyə gəlmir? Bu gözəl, gözəl təbiətdə mən bir şeir yaza bilmirəm. Deməli mən birinci qafiyəni tapmalıyam. Qafiyənin dalınca o qafiyələri düzməliyəm. Yox, birinci mən ruska tapmalıyam. Ruskam yoxdur. Mən nəyə yazacağam? Sən öl, buna bax. Təbim nə tər gəlmir? Belə olmaz deyən gör. Deməli tapdım. Deməli beynim xarab olubdu. Xarab olubdu beynim. Yox, yox. Mən söz vermişəm ki, əsəbləşməyəcəm. Başa düşdün? Şeir yazanda nəsə bir şən şey yazmalıyam. Şən hamının üzündə təbəssüm yaransın. Dovşan, a dovşan. Yox, bunu da yazacağam. Deyəcəklər mənə ki, şeydən oğurlamsan. Bu Abdullah Şahikdən oğurlamsan. Yətər elə, nə yazmayayım? Yox, nə yazmayayım? Yenə o bağ olaydı. Ay sol, bax bu yaxşıdır. Yenə o bağ olaydı, yaxşıdır, bax. Yenə yığışaraq siz, bu nətər gəlir, qafiyə gəlir. Yenə yığışaraq siz o bağa köçəydiniz. Hə, bax bu yaxşıdır. Bax elə bil ki, dəniz sezonunda bütün bağlarda deyəcəklər bu şeiri. Elə bil ki, fəlakətdən kam alaydıq, sizə qonşu olaydıq, gələrdiyə bizi yeyib içərdik, dağıdardıq. Bax bu yaxşıdır, nə tər gəlir, qafiyə. Gəl görüm. Sonra gəl. Alo, salam, bəli, eşidirəm. Kimdir, nə Zəfrusa? Hə, Qılman sənsən. Buyur, eşidirəm. Qılman, elə kakras mənə Zəfrumsan, sana çoxdandır bir sual vermək istəyirdim. Mən nə Zəfrumsan? Hə, onu soruşmaq istəyirdim. Mən nə Zəfrumsan, nə olub? Hə, problemim var, başa düşdüm. Lap yaxşı, problemim var. Onda eşidirsən, mən şeir yazırdım. Gəlləm o Sevgililər Parkına, kakras oturub həm də söhbət eləyərik. Hə. Ay, sol, qəşək yiyin, keçin, gəlləm. Yaxşı. Ad boy ver. Davay. Gel. Yenə obaq olaydı. Yenə yığışaraq biz obağa kö... Nə tər gəl lə, qafiyə gəlir, səni. Ay, salam Melik. Nazim müəllim, hoş geldin. Şoşi, nədir bu səhər tezdən? Zəhin bura durursan, qoymursan səhər tezdən yataq. Ay, Nazim müəllim, saytlarda oxudum ki, yazıblar ki, Nazim müəllim xəstədir. Mən də eşitdiyimə görə siz maşın xəstəsiniz. Bir dənə bax, gör, bu necə maşındır, bəyənirsiniz. Bir dənə bax. Jiguli-dir də, 06-dir də, nə olsun? Ay, Nazim müəllim. Bir işi, ışığı da bir yavrum. Bu, siz bildiyiniz elə-belə 06 deyil. Bu, təhminə zarın üçün olsun da, zarın sürdüyü 06-dir. Yadınızda da təhminəm gətirmişdir dənizin qırağına. Bax, həmən 06-dir də. Mən indi haradan bilirəm ki, bu elə həmən 06-dir. Ay, Nazim müəllim, pakrişkaya baxsanız görərsiniz ki, dənizin qumları hələ də pakrişkadadır. Bir dənə buna bax. Bax, həmən o qumdur. Hələ bir dənə siz buna baxın. Ay, Nazim müəllim, elə bilirsiniz, anladıram sizi. Bax, Təhminənin kupalniki hələ də maşındadır. Bu həmən kupalnikdir? Həmən o kupalnikdir. O, Spartakın evinə gələndə, Təhminəni gətirəndə, yadından çıxıb kupalniki qoyub maşında. Mən də hələ də saxlamışam. Hələ də saxlamışam. Bəli, həmən o maşındır. Ha. Nə deyirsiniz? Gündə bir dənə maşın çıxır, mən bəyəm 06 ayındayım. Bir aynı. Də ki, qədəş, qabaqda yay gəlir. Hə. Nə kondisioneri var, nə hidravlikası var bunun. Yox, mən nəyə görə qardaş, yox. Nazim müəllim, sərfəli qiymət. O cipin üstündə 10 min manat ver, götür halalın olsun. Götür.
Oldu kardeş, sen ki sen de, ben ki ben de, getme. Yaxşı bir tane söz soruşum, Nazim müəllim, getme. Almırsan canınız olsun. Bu qılman həkimi vermişsən məhkəməyə, belki onu bağışlayasınız. Ha neyi bağışlayayım, məhkəməyə ərizə də vermişəm, vəkil də tutmuşam. Niyə bağışlamalıyam ki mən onu? Xeyr ola? He da, belə baxanda düz deyirsiz da, mən də olsam bağışlamaram. Yaxşı, sağ salamak. He da, zaman Allah'a Qulaq asın cəmaət, mən danışım rəvayət. Aç sol, bu düz gəldi. Qulaq asın cəmaət. Ay Səfi, bunun namı yoxuyub da yazıblar da bu. Doğru deyirsən. Sənin canın su Mehmet Can. Gəl də bir dəqiqə gəl də. O oxuyub ay. Deyir. Əlimi atdım almaya. Hə, alma yerdə qalmaya. Ay sol. Mahnı var da, belə bir mahnı var da. Sən gör nə yazdın ki? Hə deyəndə görsən burada təbim gəlir, sən mənim təbimi zibil eləyirsən. Deyəndə qoş yerimi yazım da. Ay Səfi, bunu yazıblar da. Bu. Öynənsə, öynənsə söz demək olmur mu? Qulaq as, dərdin var. Hə, dələ, sözü dələ, yer rədd ol burada, hə. Yer rədd ol. Fəlakət, sən bu boyda Bakıda bir dəyə yer tapmadın ki, ya. Nəyə gətirdin görüşə bu sevgililər bağına? Hə, bax, mən səni nə qarmalıyam da, nə qarmalıyam. Səni aparacam restorana, deyəcəklər, ə, qardaş, durun çıxın bayra, bura ailəvi yerdir, düzdür? Bəli. Arada rastxodum da gedəcək. Səni gətdim bu sevgililər parkına ki, sözü deyəsən, həm də mənim burada təbim gəlir də, başa düşdün nəsə? Buyur, bu deyim də, sözümü deyim, təbim saxla, bir də sözümü deyim. Buyur, fəlakət, mən ölmüşəm, nə yerdən götürün? Yaxşı, hə? Sən canın çox... Sən doğrudan ölmüşsən, hə? Hə. Dama niyə demsən, hə, ölmüşsən? Belə yox, ay Səfi, belə ölməmişəm, hə? Buyur, bu müğənnim yoxdur, Nazim Pişiyarı faytonçu. Hə, hə, tanımıram, tanımıram. Tanımırsan? Yox. Hə, o nəyə verib, nəyə kəmiyə? Hə, laf et. Nəyə tutunlar, basırlar dama. Hə. 50 əqli gedirəm. Yaxşı, hə? Sən canın çox... Sən şiir yazmaq qabiliyyətin var da, düzdür? Sən nənəmi? Əli vermə. Hay? Əli vermə. Əlin qoy, məndə olsun ki, narahat olma. Bu parkda, bu parkda. Fikir ver, adətdir, hamı qızdan oğlan əlin tutur. Bizi görərlər qıraqdan, deyərlər, ə, bunlar tuşqadır, başa düşdüyün, qoy, yandırmayaq özümüzü. Ay, əli çək, bu. Qıraqdan baxan deməz ki, bunlar kimdir? Gəlib burada əlinə tutub oturublar. Hədi, səni tanıyırlar da, deyəndə, bu. Yetən yerə məni tanıyırlar. Mən gəlmişəm, sən başqa söz deməkən, sən əli vermə. Deyirəm ki, Nazimi görəndə, bir də şeirdən yaddan yaz, biraz şirinlik elə, nə ilə o barışdır da, nə olar ki? Qurban olun. Qabağa bax, qabağa. Ay, qabağa bax, qabağa. Oradan o qabağa bax deyirəm. Oradan polis gəlir. Eşidirsən, indi bizə yaxınlaşacaq. Kimsiz, nəsiz? Denən ki, metroda tanış olmuşuq. Özdə xalam oğludur. Bir tərəf xalam oğludur. Yaxşı. Mən deyim. Hə, qabağa bax, qabağa. Bir dəqiqə görək, fəlakə sən başın xarab. Qabağa bax deyirəm, sən qabağa bax. Qulaq as, onsuz da mənim əskirim tüstülüdür. Hə? Nazim də bir yanda mənə məhkəmə verib. İndi biri də çəkər səninlə mənə yan yaxı ələ. Atalar götürmə biabır olaram mən. Sənin kimdən nəyin nəsidir? Qoy sənin də videon olsun da YouTube-da. Yo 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 mən qabağa getirdim. Bax deyirəm. Nazimi görəndə şirinlik yaradı. Yaxşı. Şey qoy. Hay? Nə yaxşı qafiyədə. Qabağa bax. Gör gör. Mən getdimdə Nazimə deyərsən ki, mənim baş. Hələ belə xaloğludur. Elə bir böyür oturmuşdur mənə cavab. Gedirəm. Öyə. Sağı bırax sol. Öyə. Axıran olmadı, zə, başıma bəla oldunuz, bəla. Buna söhbətlərdə gələ çatır mənim qulağıma. Buna da kameralardan baxıram, biri bir-birinlə dalaşır, bir-birinlə söhür, nə qayırır, o yana qaşır, bu yana qaşır, bir-birinizdən koridorlarda boğuşursunuz. Nə məsələdir bu, ha? What the hell? Nə olur, nə məsələdir? Niyə dalaşırsınız, niyə yola getmirsiniz axı? Şəmbəni görmürsünüz, mənə dil çıxardır. Mən durduğum yerdə ona dil çıxartmadım, ey. Mənim şalvarımı dartdı, qaçdı, mən də ona dil çıxartdım. Bunların söhbətlərinə bax, ey. Dil çıxartdı, nə bilim, şalvarımı dartdı. Mən nə qələt elədim, ey, sizi o Kitayın AliExpress saytından zakaz elədim, ha? Baxdım internetdə, girdim, gördüm ki, qardaş, biri 13 dolları axrana. Hə, boylu, buxunlu axranları. Zakaz elədim, gəldi, bu çıqlı-çıqlı dınqılışlar çıxdı. Nə qələt elədim, ey? Sən ağzından olur. Şəmən ofisə qalxanda pləkəndən yıxılmışam, ey. Özünü de. Şəmən ofisə qalxanda pləkəndən yıxılmışam. İnanmırsınız, kamerada baxa bilərsiniz. Gəl. Şəmən müəllim, sizə Qılman zəng vurmuşdu. Dedi, Şəmənlə işim var, ofisə gəlirəm. Hə, də bu Qılmanın yeri idi. Gəl, belə eləyək. Tümzalə, Qılmana denən ki, Şəmənin çox vacib iclası var otaqda. Bir yarım saat onu gözlətdir. Denən ki, xaricilərlə oturub qlobal istiləşmə haqqında burada yəni, müzakirələr edirlər. Yaxşı? Yox, onu da deyirəm ki, eşdiniz məni? Bir də Şəhm müəllim, siz mənə tapışırmışdınız sizin üçün mail açım. Mailı açmışam, lazım olanda deyin, kodu deyim sizə. Yox, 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 gəl onu belə eləyək. Mən Buta Palası danışım, bizim o mailin açılışını orada təmtəraqlı surətdə qeyd eləyək. Yaxşı, bir 500-600 nəfəri iş adamlarını toplayım ətrafıma. Biri 20-25 manatlıq qəşin bir tort alırsan,
ləzzətdən. Gətirirsən ora, qəşəng lentişkan kəsirik, qəşəng orada şamları zatları üfürürük, eləyirik, olur. Qəşəng mailin açılışı bütün jurnalistlərdə yazırlar. Ayşəm mənim, nə vaxtda mailin təqdimatı olur? İndi kiminsə imkanı olmayıb bugünə kimi təqdimat eləməyə, bugünkü gündə Şəmi müəllimin imkanı var ki, öz mailinə açılış eləsin, yəni təqdimat eləsin. Başa düşdün? Yəni uzun-uzadı danışmaq lazımdır. Qısa və konkret. Eşitdiniz məni? Tıngılışlar, eşitdiniz? Yaxın dur, yaxın dur. Bir də eşidən bilən ki, koridorda bir-birinizlə dalaşırsınız, boğuşursunuz, bir-birinizin şalvarını çıxardırsınız, dil dökürsünüz. Dil çıxardırsınız bir-birinizə. Bax, qaldıraram bunu, mən zarafat eləmirəm, ha. Qaldıraram bunu, bax, sırfaram təxəmizə. Çox, gəl, çox, gedin. Davay, meyriban olun. Nazmi qardaş, qulaq as, qurban olum. Dərdim var, nə dərdim? Bir dəqiqə, canı. Nə olur, ver, nə olur, qulaq as. Sən də qılman doktora görə gəlmişsənsin, mənim vaxtım yoxdur, mənim vaxtım alma yenə. Qılman kimdir, mən ona görə gəlib? Mən başqa şeyə görə gəlmişəm. Mən səndən özdə yaşla kiçiyəm, ona görə böyük kiçik yeri bildə. Qoy sözümü deyim, başa düşdün? Mən elə bilirdim ki, tək qılman doktorun başı işləmir. Sən deməli, siz elə hamımız eyni sortdan imiş. Qulaq as, qulaq as, sözümü deyim də. Nazmi qardaş, mən özüm. Şairəm, şeirzad yazıram da. Bu tanımamış olmazsan da, bu fəlakətdir, Namiq Qaraçuxurludur, Pərviz Bülbülədir, bir də Natiq Ritim qrupu. Biz dördümüzük də, bu şeir bərasında özümüzük. İndi təzə bir şeir yazmışam. İstəyirəm ki, baxıram, sən də gənc oğlansan, potensialın var, qabağa yetmək istəyirsən də. İstəyirəm, şeirimi verim, ona mahnı oxuyasan, gedəsən qabağa. Nə tərk edir? Hə? Qulaqsan, deyin, qurban ol. Deyin, yaxşı, Qulaq at da. Aqsaqqal kişidir, içkili maşın sürür. Araqdan da o qədər içib danışa bilmir, eləcə hürür. Beləsini tutub salasan şapalağın altına, nə yemsən? Turşulu aş. Qara bir cüb sürür kiminsə civisi, ağzından da gəlir konyak iyisi. Qanun icazə verə beləsinin yiyəsi qarışıq salasan sopanın altına, nə yemsən? Turşulu aş. Allah uzun ömür can sağlığı versin. Nətər ki, qurban ol. Deyəmək bir dəqiqə. Sözü balon toyunda kəsən. Bir dəqiqə saxla. Sən kimsən, mənim balamın toyunda mənim sözümü kəsəsən, hə? Bir dəqiqə saxla, hə? İçkilisən, sən azıza gələn. Deyəm bir dəqiqə gördüm. Sən nə danışsan, hə? Tək sənin balamın toyu olsun, biz də gələk orada təmənlə iştirak edək. Bir dəqiqə, sən heç mənim toyum olmayıb. Mənim balamın toyu nətər olsun. Sən Allah içmisən, sən? Burada polis yoxdur, bu içkili maşın sürür. Hoş gəlmisən, ay qılma. Sağ ol, ay Şəmi. Çox sağ ol. Maşallah, maşallah, Şəmi. Böyüyüblər sənkilər. Mənkilər deyəndə ki, qılma. Axranlarımdır bunlar, mənkilər deyil ki. Hay? Axranlarım, can güdəni. Ay, yox da. Evə böyük, hə? Hə, nə olacaq? Ya, Şəmi. Biz görmüşük ki, noda axran böyük olur, yeçə olur. Boylu, puxunlu, muxsullu zatı. Həbə böyükdən axran olar, ay Şəmi. Qılma, sən də başıma vurma da, elə həm onsuz da başıma vurur bunu. Bunları o vaxtı. Mən internetdən zakaz eləyəndə, çox adama demirəm bunu. İnternetdə deməli Black Friday var. Nə var? Yəni, Black Friday. Yəni ki, skitka günü olur da, onlarda, kitaylarda nəsə skitka günü olur. Güzəşli günlər olur. Deməli, $43 buydu, $27 buydu, $52 da buydu. Bunlar, nəsə? 63, 600 istəyirəm. $63 da buydu. Bunlar üçü də düşmüşdü 50% skitkaya. Bildin? 50% da güzəşdən bunları zakaz elədir. Öz də zakaz eləyəndə buna bax, əclaflara bax. Gör nə tər şəkillərin qoyublar ki, cəhamata kirliklərdir. Bu, Şəmi, orada əməlli başdır. Görsən? Zakaz elədim, qardaş. 14 gün mən gözüm yol çəkib ki, bunlar gəlsin, çıxsın. Gedəm kargoya, karofkanı alsam görəm nə? Nə? Hamısı böyle dıngılış boyda axanlar. Qalmışam mən dedim. Yox, Şəmi, ürəyibə salma. Olur de, orada mal yükləyəndə gəmiyə. Ola bilər, bunlar altta qalıb əzilib. Ya bunlar işsiz yerdə qalıb düzüşüb. Əmələ gələr bunlar, narahat olma. Təki. Mən bir gən məsələm var. Balaca məsələdir, bu Nazim pişkarı ilə bağlıdır. Əslində balaca məsələ deyir, Qulman. Əslində balaca deyir. Bütün mətbuata yayılır. Bütün telekanallar, saytlar, hamısı sizdən danışır. Bəli. Özdə söyüşün biri də bir qətikdən də özün bilirsən də. Aycan. Söyüşün də biri bir qətikdən. Da bilmirəm indi orada kimi söylər, amma söylürlər. İndi hə də. Gəl belə eləyək, Qulman. Mən Nazimlə münasibətim var. Qurban olum. Mən Nazimlə danışım. Bəli. O məsələni həll edim, amma sən də mənim
3 tane balaca problemim var, onları həll elə. Neyim gözümüz sen, ne qayracaq? Bax, görürsən bu dıngılışları neynəmək olar ki, biraz boyları artsın, Şemil. Biraz bədənləri yığılsın, biraz nə bilim bir axran dibinə gəlsin də, keçən dəfə maşından gedirəm 120-130'dan, havada bərk küləkli. Elə pəncərəni açdım ki, zibili yerə turluyum, bir de görən nə? Külək vurdu, şubbıltı ilə bunların üçünü də apardı. Gedib birini svetofordan tapmışam, bir nə bilim yapışıb ağacın budağına, bir nə bilim gedib başqa yer. İnanırsan da zahmat baxıb qıraqdan görür. Eyim yox Şəmil, sən o dıngılı problemin yoxdur, mənim gözüm üstə. Mən bunları böyüdürəm, eləyirəm dağ boyda. Neməca? Neməca dedimsə, alında söylədim. Tipdə elə şey var. Tipdə, be Şəmməlim, görməmsən ki, broiler toğuqlarına iynə vururlar, şişir olur nə boyda? Muskullu qaşı. Hərəsində bir ya balaca bir dənə belə balaca iynə solda dağ boyda. Oğul sən elə olmaq. Gözüm üstə. Sən mənim problemimə həll elə, mən də sənin problemimi həll. Mən gözüm üstə. Gedək mənə. Gedək. Öpüm, öpüm. Öpüm. Gel, gel, əmin qucağına. Nəsə, yaxşı da qılma. Onu qoy. Haş, haş. Bu da mənim oğlum, bu da mənim oğlum. Nazim qardaş, xoş gəlibsən. Əslində, mənim belə deyək də, təqdimata ehtiyacım yoxdur. Yəni, axranlarımdan da gördün ki, mən elə-belə adam deyirəm. Bugünkü gündə yəni, qoruma altında olan bir insanam. Mən demək olar ki, 2016-cı ilin 17 noyabrından bəri Bakı şəhərində, yəni adlı sanlı oğlanlardan biri də mənim. Yəni, vurub tutan oğlanlardan da biri mənim. Bəli, bugünkü gündə biz surfa arxasında oturub bir qismat, yəni çörək kəsiriksə, bir çay içiriksə, mana elə gəlir ki, sən qılmana qarşı o aqressiyanı yığışdırmalısan. Ay nə bilim məhkəməyə verim, ay nə bilim onu tutturmaq filan məsələləri olmamalıdır bizim aramızda. Yəni mən belə fikirləşirəm. Əvvəla Şəmi qardaş. Bəli. Sən bu söhbətə müdaxilələr edirsən. Qılman həkim deyəndə bu sözü ucuzlaşdırma. Çünki o həkim deyil. Bu bir. İkincisi, bu adam mənə qayıdır ki, mən sənə narkoz verəndən sonra aparıram səni əməliyyat masasına. Ayılıram nə görürəm yaxşı. Adı elə yiyib içdiyimiz masanın üstündəyəm. Gör, kəlməli, gör. Ay, Nazim bəy, bir də üzr istəyirəm, üzr istəyirəm. Səhəçin nə fərqi var ki, əməliyyat masasıdır, yoxsa belə masadır? Əməliyyat edirəm də, bu da mənim yaxşılığım. Yaxşı. Bunu qoyduq bir kənara. Gəl. Əyib yox. Gör bu adam neynir, məndə ki qanaxma başlayır. Götürəsən bir kilomarı, sıxasan mənim qarnıma. Elə şeyləm, sən qoyma. Şəmməlim, bu mən özümdən eləmirəm. Dədə babadan deyiblər ki, nar nədir, qan artıran şeydir, düzdür. Sıxdım ki, biraz qanı da o artırsın da orada. Lazım, sən bunu da qınamaya, çox qınama. Yəni, bu dədə babamızdan o vaxtdan görülüb ki, qan az olanda, indi nar içmişik, nar sıxıblar. Gel. Ona görə də bu da indi götürüb dədə babalarımızdan. Buyur. Olar Şəmməlim, məcburam, deyir kişi. Dedigin eləməz, yox, elədigin deməz. Məsələn, belə söz var da. Şəhməlim, mən əməliyyatdan qabaq Nazim müəllimə cibimdən nə qədər pul verdim, şokolad aldım dedim. Şokolad vaxtı. Yaxşı, narahat olma. Şokoladın vaxtıdır. Nazim, olmaz, əsəbləşmək olmaz bu dəqiqə sənə. Əsəbləşmək olmaz, qulaq as, gör nə deyirəm. Bax, imkan yarat ki, qılman səni bir dəfə də əməliyyat eləsin. Qoy o əməliyyatla bütün səhvlərini düzəltsin. Əgər o əməliyyatdan da sonra sən düzəlməsən, şənə şəxsən özüm, charterin reislə, biznes klasla göndərirəm Türkiyəyə. Türkiyədə mənim bir dostum var, Fatih Hoca. Çox gözəl də həkimdir. Göndərirəm onun yanına, ot iddo səni yığdırırıq, nəyi var? Yaxşı? Bütün xərclərdə Şəmməlim götürürüz boyu, nətərdir? M paket. M paket nəyi var? Yaxşıdır? Mənlidir. Sağ olun, Çox, əməliyyatı təyin eləyin, bəs salam. Yaxşı? Gözləyirəm. Hesabı gətir.
sən məni şəhərin sentrində, dağıntılı, töküntülü bir yerə. Zəlzələ olub burada. Ay Şirin, nə zəlzələ? Bura Təbriz küçəsidir. Şəhərin ən elitar zonasında Spark inşaat gözəl bir bina uzaldacaq. Sənin qardaşın Şöşü də burdan qəşəng bir ev alıb. Sən gəl o iki cütküldəşən göyərçini bir-birindən ayırma. Bibi qızını ver mənə ərə. Şöşü, bibi qızını verdim sənə getdi. Sən ki burdan ev almısan ha, Spark'dan ha. Bibi qızı sənin idi. Hala xoşun olsun. Ha, özü də kaslavandan alanda bilirsən neçiyədir. Düzey qoşaq da mən gəl, götürüm gəl, düzey də daxili kredit. O qiymət ala bilər, hə? Hə, niyə almırsan? Yaxşı ala, iki otaqlıq da şey deyil onda. Sponsor Spark İnşaat. Telefon 051 403 0101. Sən bir bürüm, sən şeyda bürüm, sən bürüm, sən bürüm, sən bürüm, sən bürüm, sən. Kül olsun, mənim başıma nə tərk oldu? Kül sənin başıma, yenə nə oldu, nə olur? Hala, o vaxtı mən öyü remont eləyəm də, sən nəyə dedin ki, boruları metaktan al. Dedim, 50 zamanət verir, sınmır, patlamır, qırılmır, düzdür. Hala, sənə inanmadım, getdim, adi boru aldım. Vay, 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 yerə soxum səni, partlayıb deşirir bəhət olalım. Geciyən bir ailəm mühür, pat, şır, evi su götdə apardı. Gördüm, Ay xəstə, gəl mən sənə verim metaqdan. Turba, turba, oyan, buyan. Gəl remont elə də. Hala ağzımda deyirəm ki, öyün su apardı. Necə apardı? Ev yoxdur. Hala su götürdü apardı, mən də mara getdi. İşi sana bu, hə? Sən mənim üçün ehtiyatdan bu metaqdan ayır qoyub qınağa. Evi tapım, remontunu metaq mən eləyəcəm. Yaxşı, var, doludur burada, var. Öpüm, öpüm. Öp, öp, lazım böyük, get, get. Onda bunu birini ehtiyatdan götürür. Hala metaq başqa şey. Evi düzü aparım. Sponsor Metaq. Telefon da öyle, kompüter de. Ay can, ay can. Şəkilin keyfiyyətinə baxaq. Ara Şoşi! Vay! Salam mələyküm, nə var? Salam Şirin, xoş gəlmişsiniz. Sağ ol atam, mən tələsirəm. Buyur. Şoşi, gəlmişəm ki, bura bir dənə adıma layiq telefon alım dedim. Sənin adıma layiq, bax bu telefondur. Fanarı da var. Ara 214 bu, 214. Odur. Hələ, mən buna görə gəlmişəm də. Özə işitmə görə əsl Çin brendi. Bəli. Donmaq yox. Bəli. Yaddaşı yaddaş. Bəli. Zariyyatqan el lazım saxlayır. Bəli. Özə şəkildə çəkir ki, bəh, riyallı. Ver bundan mənə bir dənə. Şirin, vaxtında gəlmişsən. İnşaat Elektronikstə Dekabr ayının 5-dən 31-nə kimi bütün telefonlara faizsiz kredit verilir. Bəxtin gətirir. Bir də dostlaşamısın da. Mənə baş aşı. Bir dənə sənin xahişin bax. Buyur, uşaqlarla bütün günümü qurğum yoxdur mənim. Hə. Onlarla damına vururam. Bir dənə mənə bura Instagram yazdılar. Gidim o zümrüt qurtaram. Açı bunun içində Instagramı, WhatsAppı, Facebooku. Gəl görək. Hamısı var içində. Hamısı var. Instagram var. Bəli. Sponsor İrşad Electronics. Bəli, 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 Krasnoyarskdan vururuq, təmiz 5 tır göndərmişəm, narahat olmayın. Oldu, oldu, sağ olun. Ay Şoşu müəllim. Ha? Nə tərdi? Nə tərdi? Salam Qılman, necə sən? Xoş gəlmişsin. Şoşu müəllim, nə götürün sizin bu firmada işitim deyə? Qalmışam yetim çəkim ortalıqda, nə olar ki? Kimyə gücüm yox. Sən bizim bu cintumlarının tərifini bilirsən? Tum, dənə bu cəmaat nə tərk bir atırmın tərifi var, tum. Görürsən, bilmirsən. Bu tumlar yedin istivinli tumdur ki. Bəli. Bunları bulaq suyunda yuyub qablaşdırırlar. Mı? Özü də iri dənəli seçmə tumlardan. Mı? Sən bir dənə bunu aç ilə. Hə, bax. Uf. Görürsən. Gözəl, uşaqlıqda o tum tutuyordu, o iyi gəlir. Bəli, bəli. Buyur, sən buyur. O şey tapşıran adam deyirsən. Nə şey tapşırır? Bu xaldın ustası var, Nurullah. O mənim üçün yox. Qılman, nədir o? Bu paltarı geyinirsən, çox sağ olun. Sabahdan sən bizim firmada zin pullarının satışına başlayırsan. Çox sağ olun. Mən sizə minnətdaram. Təşəkkürümü bilavasitə bildirirəm. Çox sağ olun. Buyur, nə yaxşı əlatınları, buyur. Tum deyil, ləzzət deyil. 350 gramlıq paçkayla çıtlaq qalmasın. Sponsor Cin Tumlara. Gözün aydın olsun ala. Səni təbrik edirəm Ay Şəmi. Bir sən necə sevinmişəm. Eşitdim təzə şirkət açırsan. Görürsən, qardaşın səni yaddan çıxarmayıb. Girdim şoka tayma. Mənə qardaşım təzə şey girir. Buna bir şirinli yalım da. Şoka tam buna bax. Bax fındıqlı, bananlı, portakallı. Sağ ol Ay Şirin. Yüzünsün. Sağ ol Ay Şirin. Çox sağ ol. Mən səni tamamilə başqa cür təsəvvür edirdim. Sən demə, əməlli başlı mujik imişsin. Hələ, mən beləyəm, nəni? Çox sağ ol, Şəmi. Haynaq olsun. Sağ ol, sağ ol, Şəmi. Şəmi, o şirkətdən mənə uyğun iş olmaz. Məsəl üçün, direktor əvəz edici, nəsə belə də mavin. İşliyim də qalmışam avaraya. Şirin, bu şirkətin direktoru mənəm. Mənim də əvəz edicim.
heç vaxt ola bilməz bu dünyada. Başa düşdün? Sənə uyğun nəsə bir yüngülvari iş olsa, xəbər eləyirəm. Narahat olma. Yemə, bəbra, nə yiyirsən ha? Mən bulağa gətirdim ki, sənə şirin yedim, sən məni söz gəldirsən. Yeməyə necə adına bax, gedim şoşun yanına, eşitdim iş düzəldim. Məsələn, mənə oradan... Düzələndirsən, desən, düzələndir. Choco Time, şokoladlı gofletlər, qısa zamanda maksimum həz. Mən oynamaq. Ver bura. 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 Siz bu dəqiqə gözdə qulaqda olmalısınız ki, bu dəqiqə Luboy yerdən Şəhmin müəllimə hücum ola bilər. O palatadan çıxıb kimsə mənə snayperlə vura bilər. Bu bursa operasiyondan çıxıb kimsə mənə hücum eləyə bilər. Mən bu iqranı silim, siz də baxın. Bezdirdiniz mənim bu iqranı. Şo, iqra yoxdur. Gedin oturun, qulluğunuzu eləyin. Ay uşaq, sakit olun. Əməliyyat gedir axı. Bax, elə eləməyin ki, sizə iynə vurma, yaxşı? Qardaş, uşaqlara nəzarət eləsə. Yaxşı, üzürləyəsə bilin. Gördünüz? Sizə görə mənə söz gəldi. Mənə söz gəldi. Sizinlə şirkətdə danışacağım. Başa düşdün? Şirkətdə. Gedin, oturun. Həyək səqqal. Hə. Heç satda qılman apres eləyir, onu gözləyirik. Hə, Nazim apres eləyir. Məhkəməyə niyə gedirdin, Aqsaqqal? Niyə gedirdin məhkəməyə? Dedim axı, bu məsələni sivil yolla həll eləmişik. Yaxşı. Yaxşı, buradayam, yaxşı. Ay Şəmi. Söz, sonra danışarıq. Nə olub, ay qılma? Ölmüş Şəmiyim, ağlayanım yoxdur. Nə olub, ay qılma? Mənim zanetim püskündüyəm. Bu Nazimin qarının gəldi, iş var. Dedim ki, öt kisəsini çıxardım, geçən qarnı zadın yuğumdur hə burada. Öt kisəsini qoydum pəncərənin qırağına. Pişik gəl oradan öt kisəsini götür, qaç. Məzələnir sən? Nəcə, məzələnmək nədir? Pişik getiyor. Hara getdi? Mən ne bilim, hara getdi, axtaram da. Pişik axtaram, pişik. Pişik axtaram, baxdınız. Bir dəqiqə, pişik. Hoşlamır, vilkaladı o gün.